Salam mənim əziz dostlarım. Neftçi rayon bir saylı şəhər kitabxanasının oxucusu Məmmədli Şüxəli Evdə Qal Nağıl Dinlə layihəsinə qoşuluram. Bu gün sizin üçün Sehirli Torba nağılını oxuyacağam. Sehirli Torba. Sənay kənddə ən nadir oğlanlardan biri idi. Birinin toyuq düzəsinə daş atır, başqa birinin pəncərəsini topla vurub sındırırdı. Onun qonşu onun əlindən təncə gəlmişdi. Bir adam yox idi ki, Səmədi tərifləsin. Hamı onu danlayırdı. Bir gün Eldar baba onun yanına çağırıb dedi. Səməd, sən istəyirsən elə edim ki, sən heç kim danlamasın. Əlbəttə istəyirəm, deyə Səməd təəccübləndi. Onda bir şərtim var. Bu kisəni görürsən, gərək onu xırda daşlarla doldurasan. Ancaq sən bu kisəyə o vaxt daş ata bilərsən ki, bir xeyirxah iş görsən. Birinə yaxşılıq etdiyin bir daş, bir kömək etdiyin ikinci daş, ta kisə doluna qədər. Kisə dolandan sonra nə istəsən edə bilərsən. Söz verirəm ki, səni heç kim danlamayacaq. Razısan, Səməd bir az düşünüb razılaşdı. Baba kisəni həyətdəki ağacın budağından asdı. Günlər keçir, Səməd hər gün kəndi dolaşır, biri üçün odun yarır, başqasına su daşıyır, yaşlılara kömək edir və xeyirxah əməllərindən sonra kisəyə bir daş atırdı. Hər dəfə də kisənin üstünə baxır, səbirsizliklə onun dolmasını gözləyirdi. Beləliklə bir ay ötüb keçdi. Bir gün Səməd gördü ki, kisə artıq dolub. O sevinclə babasını çağırıb dedi, Baba, mən sən deyəni etdim, indi nə istəsəm edə bilərəm? Əlbəttə, mənə heç kim danlamaz ki, yox mənim balam, daha sənə heç kim danlamayacaq. Səməd razı halda həyətdən çıxdı. Qoşulubda telli xala əyilib, asmış səfəri düzəldirdi. Səməd qaça-qaça gəlib səfərə bir təpik vurmaq istəyirdi ki, birdən dayandı. Qoy bu gündə telli xalaya kömək edin. Sabahdan nə istəsəm edərəm deyə fikirləşdi. Beləcə günlər keçdi, amma Səməd bir daha pislik edə bilmədi. Artıq kənddə heç kim onu danlamırdı. Səməd başa düşdü ki, hamıya yaxşılıq etmək, yardım göstərmək, xoş sözlər söyləmək lazımdır. Mənim nağılım burada bitdi. Mən inanıram ki, siz də Səməd kimi xeyirxah və ağıllı olacaqsınız.